Xalq artisti Nazbəri Dostəliyevanın müğənni bacısı Zeynəb Dostəliyeva xəstəxanaya yerləşdirilib. Bir neçə gün əvvəl onun səhhəti pisləşib və xəstəxanaya aparılıb. Zeynəb Dostəliyeva hazırda həkim nəzarətindədir. Onun ciyərlərində problem var. Bakı Dövlət Universitetində imtihana gedən tələbələr liftə qalıb. Hadisə Ali Məktəbin 1-ci korpusunda qeydə alınıb. Bedunun mətbuat xidmətinin rəhbəri Kəmalə Namazova açıqlamasında tələbələrin 1-2 dəqiqə ərzində liftin bağlı qapılar arxasında qaldıqlarını vurğulayıb. Bundan dərhal sonra problem aradan qaldırılıb.